Hər vaxtınız xeyir, cavab axtarışında sizinlədir. Mən bugün bura yolu gələndə bir maraqlı William Shakespeare'in bir fikrini oxudum. Bizim şəxsiyyətimiz bir bağdır, iradəmiz isə onun bağbanıdır. Fikirləşirəm ki, bu mövzu ətrafında, bu fikir ətrafında biz bugünkü qonağımızla maraqlı bir söhbət aparacaq. Zənnimcə Azərbaycanda onu tanımayan bir adam yoxdur. Beləliklə, qarşılayın, Kamil Zeynallıdır. Kamil, xoş gördük sizi. Xoş gəlmişsiniz. Çox sağ olun, dəvətinizə görə minnətdaram. Sizə uğurlar arzulayıram fəaliyyətinizdə. Mən də sizə uğurlar arzulayıram verilişinizdə. İnşallah verilişiniz o qədər ürək açan olsun ki, çox baxıb doymasınlar izləyicilər sizdən. Çox sağ olun, minnətdaram. Verilişinizdə. Birinci sualım belədir. Özünüzü necə təqdim edərdiniz? Ya da başqa sözlə desək, cəmiyyət bugün Kamil Zeynalını necə tanıyır? Kamil Zeynalını bugünkü gün cəmiyyət, yardımsevər bir insan və doğru yolda mübarizə aparan bir şəxsiyyət kimi Çox və güzel. Bir idmançı kimi. Maşallah. Hamı bilir ki, siz uzun bir müddətdə idmanla məşğulsunuz. Fikrinizcə, idman şəxsiyyətinin xarakterinin formalaşmasına necə təsir edir? İdman... Şəxsiyyət formalaşdırmır. Okay. Əslində, insanda öz güvən yaradır. İnsan şəxsiyyət formalaşdırmaq insanın özündə, insanın öz canında, qanında olmalıdır. İdman sadəcə səndə güc, qüvvət yaradır və öz güvən yaradır. Hara gedirsən, özünə güvənirsən, həm gücünə görə, həm bədən formana görə. Amma şəxsiyyət isə artıq o, bir ünlü bir şəxsiyyət olmaq, sıradan bir şəxsiyyət olmaq, O artıq sənin özündən asıldı, idmana aid deyil. Onda bir enerji verir, elə deyə bilir. Bəli, idmanla da belə bir şəxsiyyət ola bilərsən ki, məsəl üçün, Azərbaycan bayrağını dünyada dalğalandıra bilərsən, yarışlarda dalğalandıra bilərsən, olimpiya oyunlarında dalğalandıra bilərsən, adını qızıl hərflərlə Azərbaycan tarixinə yazan idmançı bir şəxsiyyət ola bilərsən. Buyur. Tam razıyam, çox sağ olun. Kənardan baxanda riski çox sevən insan təəssüratını bağışlayırız. Risk etməkdən çəkindiyiniz hər hansı bir məsələ var mı? Yox, mən riski çox sevirəm. Adrenalini çox sevirəm. Həyatımı demək olar ki, çox hissəsini riskli keçirmişəm. Və son pandemiya müharibə zamanında da çox böyük risklərə girdim. Onu mən durub çox vaxtı çalışıram bunları məsəl üçün. Orada nə olub, nə olmayıb, bunları mən efirdə danışmayayım və yaxud digər. Çünki elə bir əziyyət çəkən oğlanlar var ki, müharibə onların yanında və yaxud da qarşısında bu cür belə danışmaq özümə yaraşdırmıram. Çünki elə bir şəxsiyyətlər, elə bir hərəkətlər, elə bir risklər olub ki, onların həyatında müharibə. Mən onların yanında belə danışmam, belə düzgün çıxmaz. Amma mən də çox böyük risklər eləmişəm, həm pandemiyada, həm müharibədə. Məsələn, risk almışam pandemiya vaxtı, o qədər yerlərə girib çıxmışam ki, Yəni, natəmiz yerlərə, fərqi yoxdur, təmiz olsun, natəmiz olsun. Və yaxud o qədər cəmiyyət içində gəzirdim ki, deyirdilər ki, sən korona olacaqsan, Allaha şükür, olmadım. Bəlkə də oldumsa da xəbərim olmadı. Və müharibə zamanında elə bir yerlərə girib çıxmışam ki, dedilər ki, ora geçsən, öləcəksən, və yaxud digər nəsə olacaq, yenə risk elədim, getdim lazımı yerlərə. Çünki kömək, yardım lazım idi, eləmək lazım idi. Risk, həyat riskdən ibarətdir. Risk eləməsən, adrenalin yaşamasan, bu həyatın mənası marağı olmaz. Elədir, razıyam. Düz deyirsiniz. İnsanlarda dəyər verdiyiniz üç ən önəmli cəhət hansılardır, deyə bilərsiniz mi? İnsanlarda dəyər verdiyim üç ən böyük və ən lazımı. Birinci insanın tərbiyəsidir, mərfəti qanacağıdır. Yəni, bir insanın özünü aparmağıdır.
Və bir insanın da əsas keçmişi danmamasıdır. Yəni bir insan bugünkü gün hara getdinsə, sən öz ağlından qarşılayırlar. Düz. Və yaxud da bizdə bir məsəl var, deyir ki, geyiminlə qarşılayıb, ağlını yola salırlar. Amma sən hara getdinsə, öz mədəniyyətindən, ağlı mədəniyyətindən özünü göstərib və necə sonradan yola salınacaq, hər şey artıq ondan asıldı. Və bugünkü gündə, məsələn, oturub mənəm deyəndə bir insan ki, mən beləyəm, ay, mən heyləyəm. Yəni, bugünü dünənə boşdursan, bir dünəndən də danış, sonra gəlib bugünə çıxarsan. Düzdür. Bəs insanların xarakterində hansı faktor sizi qıcıqlandıra bilər? Qıcıqlandırmaq, az öncəsi suala qayıdıram, o mənə elə bir yerlərə gedirəm ki, elə bir məsəl üçün insanlar görürəm ki, çox vaxt, sakin cəmiyyətdən biraz sakitçiləyəmən biraz çəkilirəm çox vaxtı, daha çox sakitçilikdən mən həzz alıram, dincəlirəm və çox vaxt cəmiyyət içində qoşulanda gənclərimizin özün aparmamaq, apara bilməmək xasiyyətlərini görəndə o bir söz deyək ki, Rusiyada var, bespirdelli eləyirlər, haiküy, səsküy və yaxdansa bir məclisə yeysən özlərin aparmaq və yaxud danışanda ki, mən belə, mən elə durub az qala deyim ki, sən də əgər belə danışsan, sonra da mən neyiniyim, mən nə danışım? O da mədəniyyətdən irəli gəlir elə baxanda. Yəni baxırsan özünü dartmaq, nə bilim, belə böyük göstərmək, mən qıcıqlandırmaq çox, ümumiyyətlə çox da qıcıqlandırıcı hərəkətlər. Məsələn, vaxt olub ki, məsəl üçün insanlar bir neçə il bundan qabaq, mənim də bəzi hərəkətlərim, videolarım çox insanda qıcıq yaradırdı ki, gedirdim, məsəl üçün, xaricdə gəzirdim, ilan yirdim, qurbağa yirdim, tısbağa yirdim, krokodil yirdim və yaxud dostlarımla zarafa çəkib sosial şəbəkədə paylaşanda çox adamda qıcıq yaranırdı. Yəni, amma baxırdım, fikirləşirdim ki, axı mən qıcıq yaradası bir şey eləmirəm. Məsələn, pulları stolun üstünə atıb nəsə çəkiliş eləmirəm. Düzdür. Qızıllarla çəkiliş, adi sıradan bir şeylər edirik. Yenə də olur ki, insanlarda, yəni müxtəlif şeylər insanlarda. Amma maraqlı bir mövzuya toxundunuz. Bizdə belə bir sual olacaq. Biz ona qayıdarıq əgər mümkün olsa. İndiki bir sual vermək istəyirəm sizə. Sadəcə biraz belə şəxsi bir sualdır. Yəni izləyicilər sizin əvvəlki müsahibələrinizdən bilir ki, uşaqlığınız asan keçməyib. Bəli. Siz ailənin tək övladı olmuşsunuz. Bəli. Sizcə ailənin atası hansı keyfiyyətlərə malik olmalıdır? Bilirsiniz, mən bu sualı ata olana qədər cavablandıra bilməzdim. Çünki atasız uşağa bu sualı vermək biraz çətindir. Yəni heç vaxt verməmişəm. Amma ata olandan sonra baxıram, yəni, Allah saxlasın. Amin inşallah. Allah hamının balasını saxlasın. Ata olandan sonra atanın ailədə rolu və nə etməlidir, necə bir həyat yaşamalıdırsa ondan sonra mən bildim. Amma ta ki ata olana qədər bu sualı mənə versəydiniz, mən onu cavablandıra bilməzdim, çünki bilə bilməzdim. Yəni onu yaşamaq lazımdır. Ya, hə, onu yaşamaq lazımdır. Ata sevgisini yaşamaq lazımdır, ata qayğısını yaşamaq lazımdır. Mən onu görməmişəm deyənə, mən atalığı övladım olandan sonra bildim, hiss elədim ki, atalıq budur, belə olmaq lazımdır. Maşallah, fikirləşirəm ki, siz çox gözəl bir atasınız. Siz Qarabağ müharibəsi zamanı çox fəal idiniz. Yəni, sosial şəbəkələrdə sizin paylaşımları daim izləyirdim. Şəxsən sizin üçün vətənpərvərlik sözü nə deməkdir? Bilirsiniz, vətənpərvərlik bu haqda çox böyük sözlər, söhbətlər, fikirlər olub. Hərənin vətənpərvərlik qarşısında, sözü qarşısında, cümləsi qarşısında bir fikir var, sevgisi var. Vətənpərvərlik, yəni onu deyim ki, vətənpərvərlik insanın vətən üçün ünvanından az, harada olursa, vətən üçün can yandırmaq istəyir, qəlbi vətənlə döyünürsə, o insan vətənpərvərdir. Yəni, bugünkü gün mən vətənpərvərliyi daha çox mən yenə deyim, qaydım. Çünki insanların birliyi olmağını, vətənini sevməyini mən daha çox pandemiya və müharibə zamanı gördüm. Necə gördüm? Çünki pandemiya zamanı ən böyük yardımlar, təbii ki, bunu dövləti ilə istəsəm, məndən 1000 qatını eləyə bilərdi. Sadəcə, biz insanlar arasında mən ətraf komanda düzəltdim, ətrafımda uşaqlarla bərabər. Qrup şəkilində gəlirsiniz. Bəli, insanların dəstəyi, çox məsələ üçün, xaricdə yaşayan insanların, daxildə yaşayan insanların vətən üçün, kənardan deyim, vətən üçün ürəkləri necə döyündüyünü mən gördüm ki, yəni kasıb insanların bugünkü həmən günü işləməməsi,
və yaxud da ki, problemlərin çox olması, evlərində hansısa bir ərzağın olmaması, hansısa bir, yox, ümumiyyətlə, ərzağın olmaması, yeməyin olmaması, gündə bir videolar çıxırdı. O xarici yaşayan insanlar vətənpərvərliyi mən görürdüm. Və daxildə də həmsinin elənsinə, hamı deyirdi ki, Kamil, nəsə kömək lazımdır, mən alım unun göndərim, pesoğun göndərim, qəndin göndərim, məsələn, kiloqramla, 100 kiloqramla, 200 kiloqramla alıb gətirirdilər, aparıb. Mən o, nətər deyim, vətənpərvəri onda daha çox gözəl gördüm və müharibə zamanında həmçinin, yadınızdadırsa, müharibədən qabaq 1-2 ay öncə sentyabrdan Polat Həşimov şəhid olan günü bizim gənclərimiz aksiya keçirdilər Avropada. Bəli, bəli, bəli. Onda bizim bir neçə gənclərimiz, bu düşmənlərimiz, yəni orada yaşayan düşmənlərimiz tərəfindən, ermənilər tərəfindən döyüldülər. Yəni, üstəri Azərbaycanın bir 20-30-40 erməni tərəfindən döyülmüşdü. Və o zaman bu mənə və bütün Azərbaycan xalqına çox təsir eləmişdi. Mən də həmən günü Qazaxdaydım, Kamil Musəvi var, qazi olardaydım. Videonu göndərdilər, baxdım, inanın videoya baxdım, çox əsəb stres keçirdim. Elə bildim ki, yəni həqiqətən onda, bilirsən, vətənpərvəri özümdə də, bunu insan özündə aşkar eləməyə, onda aşkar, daha da belə İçimdən bir his gəlir yəni. Bir alov çıxdı elə bil içimdən ki, necə olur ha bu mənim Azərbaycanlımı, bizim qardaşımızı nə olsun tanımıram, bunlar necə döyə bilərlər? Biz burada bildik, döyüş şəraitində yaşayırıq, əmir gözləyirik. Burada qayda qanun var, amma qıraqda, yəni sərbəstdik da, kimsə bizim Azərbaycanımıza söz desə, bayrağımızı yandırsa, Ramiz Səfərov ermənin bildizdən indi efirdə olar, bilən bilir, onun öz cəzasını verdir Ramiz Səfərov. Yəni ki, biz ölkədən qıraqdayıq, kimsə bizim bayrağımıza, gerbimizə, Azərbaycan adına və digər Azərbaycan vətəndaşına qıraqdan zərər versə, onun cavab verilməlidir. Millət olaraq, ölkə olaraq biz bu şey eləməliyik, bunu cavablandırmalıyıq. Və o zaman mənim o içimdən gələn o, nə bilim, dəlilik deyim də, özümü saxlaya bilmədim. O içim, ürəyim partiyədir ki, necə olur ki, bizim qardaş döyülsün bizə deyənaq kənardan. Baxaq, mənim əlim çatmır, oradadır. Axı, orada yaşayan bizim qeyrətli, şərəfli qardaşlarımız var. Mən bir çıxış elədim və orada yaşayan Azərbaycanlıları qardaşlarımıza dedim ki, yəni, artıq növbət sizindir. Növbət sizindir. Növbət sizindir. Cəzalandırın, əziz qardaşlarım, dostlarım. Elə bil ki, onlarda bir qığılcım axtarırdı ki, kimsə o sözü desin. Və ondan sonra insanlarımız orada yaşayan vətənpərvərlik, yəni yaşayan qardaşlarımızın hərəkətlərini hər kəs gördü, maşallah. Mən fəxr edirəm öz Azərbaycanda. Sizdən gələn bir alov onlara keçdi. Bəli, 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 qığılcım. Vaxt müharibə zamanı da həmçinin insanların birləşib vətən üçün görürdünüz də necə idi. Şəhərdə adi bir dənə avtoqaza olurdu, düşüb şoförlər bir-birinlə görüşürdü ki, vətənpərvərlik, yəni dövlətimizin, xalqımızın həssas bir zamanı idi. Elə bir zaman idi ki, orada davadalar ki, heç kim eləyə bilməzdi. Hər gün bizim gözümüz tirib, danışıram, tükülərim, üşüyürəm. Gözlərimiz, məsəl üçün, mən onda oradaydım, sonra 17 gün orada oldum, sonra yarısın burada oldum. Burada olanda hamın gözü televizordaydı ki, cənab prezident, görəsən, büyünə açıqlayacaq, nə xəbər verəcək, haram onu gözləyir. Mən düzdür, mənim xəbərim olurdu, amma indi ən birinci xəbəri ölkə başçısı verməlidir. Mən onu durub deməyim, düzgün olmazdı. Hamı ki, mənim yox, sizin də xəbəriniz, hər birisi dostlarımız olur. Bəs deyirlər ki, filan yeri aldıq, filan yeri aldıq. Və hamının gözü televizordu, gözü, cənab prezident, nə deyəcək, haram o. Vətənpərvərlik budur da, yəni ki, xalqla, millətlə bir yerdə sevinmək, üzülmək, hər bir şey bir yerdə yaşamaq, bölüşmək vətənpərvərlik budur. Ona görə mən bu ölkənin pisinə də qurban olum, yaxşısına da. Çox gözəl bir cavab verdiniz. Kamil, istərdim xeyriyyəçilikdən danışaq biraz. Sizin üçün xeyriyyəçilik nədir? Xeyriyyəçilik odur ki, birinci xeyriyyəçilik o demək deyil ki, sən gedəsən, məsələn, yardımları hər yerə paylayasan, bütün qapıları gəzəsən. Xeyriyyəçilik elə bir insanın öz ailəsinin içindən başlayır, evdən başlayır. Nə? Qonşu az olankən sən tox yatmaq, o insanlıqdan deyil. Düzdür. İlk xeyriyyəçiliyi orada nə eləməlisən ki, bizdə bir adətənənə var da, hamı da var. Evdə həyətdə kebab pişəndə bir tikəsini qonşuya göndərirlər ki, birdən evində ət olmaz, nəyə olmaz, və yaxud nəyəsə yeməyini isə yedib. İlk öz evindən, ətrafından eləməlisən. Düzdür. Məsələn, qurban kəsəndə ilk onu sənin məhəlləndə, yaxınında kəsib imkansız ailələr varsa, ilk onlardan eləməlisən. Xeyriyyəçilik odur. Xeyriyyəçilik birinci insan öz ətrafından, sonra bunu geniş yaymalıdır. Mən xeyriyyəçilik işin necə başladım?
o iş mənim içimdə, o mənim sevgi mənim içimdə var idi. Elə bir ki, onu mən qapadıb saxlamışdım içimdə. Çünki mən uşaq olarkən çox kasıb olmuşuq. Məlum məsələ, çox insanlar eləncəni olublar. Və o xeyriyyətçilik deyim görürdüm bizə qarşı. Məsəl üçün fitrə çıxardırdılar, kasıb idik, bizə verirdilər. Mənə verirdilər. Sonra qonşu... Yaxşı ki, bizdə belə bir adət ələ var. Bak, yəni. Qonşu paltarların, uşaqların paltarların atmırdı, bizə verirdi. Qonşu, məsəl üçün, qurbanlıq kəsirdi, ətdən bizə göndərirdi. Bak, belə bir xeyriyyəçi əməllər görmüş, xeyriyyəçi əməlli insanlar görmüşəm və bu da mənim içimdə, beynimdə qalıb ki, vaxt olacaq, mən bunu qaytaracaq. Və elə də oldu. Və elə də oldu, Allaha şükür olsun. Allaha şükür olsun. O bir sual demək olar ki, bunun davamıdır. Fevral ayında hamı bilir ki, Türkiyədə baş verən silsilə zəlzələlər heç bir Azərbaycanlı biganə qoymadı. Yəni, bu əsl insan faciəsi idi. Ancaq biz hamımız milləti necə birləşərək, qardaş Türkiyə kömək əlini uzatdığının şahidi olduq. Sizcə, insanın xarakterini, hansı cəhəti insanda mərhəmət hissinin yaranmasına təsir edir? Bilirsiniz, mərhəmət... Hamı deyir ki, məndə mərhəmət var. Hamı deyir, mərhəmət var. Əslində, mərhəmət ilk öncə valideyindən gəlir. Valideyindən keçir uşağa. Hər ikisindən yəni? Bəli, hər ikisindən. Ailə mühitindən keçir. Ailə sakinlərindən keçir. Uşaq gözün açır nə görürsə, qəddarlıq görür. Qəddar şiddət görür, şiddət kimi böyür. Və yaxud da ki, mərhəmət, mərhəmətli hərəkətlər görür. Xeyriyyəçi hərəkətlər görür uşaq da onu. Nə görürsə onu götürür uşaq. Məsəl üçün... Qubka kimi özü çəkir. Bəli. Mən çox uzağa getməyim. Öz övladımdan danışım, öz qızımdan. Məsəl üçün, uşaq çox görüb mən yardımlarım. Pandemiya vaxtı çox vaxtı qızımla gedirdim. Məhəllələrdə yardımları paylayandı. Qızım görsün. Hətta elə ki, sunkankı deyirdim ki, qızım sən verir. Ağır da olsa kömək edirdim. Üzr istəyirəm, sözünüzü kəsirəm. Sosial şəbəkələrdə görürdüm. Bəli, paylaşırdınız. Bəli. Yəni, mənim məqsədim o idi ki, uşağın beyni, ürəyi təmizdir. Ağax, bax, bir kağızdır. Nə yaz, nə gördü, yazdım. Onu da yazır. Aparırdım, yardımların çoxsunu evladımla paylayırdım. Və günlərim onun nəticəsini görürəm. Məsələn, maşınla gedəndə, bir qoca bir kişi görəndə, qoca bir qadın görəndə, əl açıb dilənir, üzr istəyirəm sözümə görə. Qızım bilir, ata nə olar, mən görmürəm, elə o ki, maşın sürəndə, uşaq baxır. Ata, ona kömək eləyək. Ata, o uşağa kömək eləyək. Artıq mən uşağımda o mərhəməti görürəm və Allaha çox şükür edirəm ki, şükür. Yəni, mən bunları övladıma göstərmişəm, övladım da götürür. Əgər valideyn mərhəmətli böyütmürsə uşağı, xeyriyyə əməllərin və yaxud da ki, bir insanlara köməyi nə isə göstərmirsə, o uşaqda mərhəmət hissi olmur. Bugünlərin mənim övladımda da heyvanlara qarşı sevgi var. Çox sizdə itlər də var, əgər mən səhv eləmirəmsə, görmüşəm. Bəli, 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 bəli. Bir neçə it saxlayıram. Hətta rayonların birinə gedəndə qış vaxtı o götürdüyüm domik var idi. Ətrafı belə şüşə idi evin. Çöldə itlər var idi, küçə itləri, çöl itləri. Meşənin içində, çox idilər. Qızım onları yemək verirdi. Hətta axşam yatanda onları gördüm, qızım evə salmaq istəyirəmsin. 5-6 itdi da. Dedim, qızım, neyinirsən? Dedi, ata, onlar çöldə soyuq olacaq, donarlar onlar, ölərlər. Dedim, qızım, bax, biz qaldığımız bu... Yəni, o ürəyə nə qədər yumuşaqdı, yəni? Bax, bu istirahət mərkəzinin itlər üçün öz balaca sığınacağı var qıraqda. Göstərdim də, apardım, hətta o ərinmədim, axşam 11-də, qarın içində. Getdim o itlərin yuvasını göstərdim, gəldim. Onu ağlayırdı uşaq ki, o itləri evə salacaq, evdə yatsın. Vallahi billahi, mən yenə deyirəm, nə gözəldir ki, mən bunları mən övladıma göstərmişəm. Yəni, ilk öncə mərhəmət insanın, uşağın valideynindən gəlir. Valideynindən keçdiksə də insan nəyi görür, onu götürür və böyüdükcə də o əməlləri... Bir örnək də elə deyək. Bəli, bəli. Türkiyə qalanda, bəli, üzr istəyirəm. Bəli, bəli. Türkiyə yardımlara qalanda o zəlzələ, yəni mərhəmətli insanlar fərqi yoxdur. İnsan, Allahın yaratdığı bir insan bu zəlzələ, məsəl üçün, İraqda da olsaydı, Braziliyada da olsaydı, Allah eləməsin, Argentinada, digər fərqi yox, liboy bir ölkədə olsaydı, eyni azılacaqlı durumu görsəydi, yenə biz yardım edəcəkdik. Çünki orada daş altında qalan və dünyasını dəyişən uşaqlar var, yaşlılar adam var. Adam o şəkillərə, o videolara baxa bilir. Bəli, yəni bu fərqi yoxdur. Biz kömək eləmək, insanlıq, mərhəmət hissi varsa bir insanda, ünvanından, millətindən, rəngindən asılı olmayaraq biz ora kömək eləməliyik.
Ətrafımızda olan əksər insanlar Instagram, TikTok, Facebook vs. kimi sosial şəbəkələrdə istifadə edir. Sizcə sosial mediada özünü tanıtmaq, yəni influencerin reputasiyasına necə təsir edə bilər? Influencer, yəni bilirsiniz də, yəni o adam hansı bir geniş bir auditoriyanın malik olan bir adam, elə deyək, sadiq və böyük bir auditoriyanın. Ən azından, belə deyək, tanınan bir insan. Bəli. Demək, bunu düzgün, sosial şəbəkələrini düzgün istifadə eləməkdən də asıldı. Bəli. Necə istifadə edirsənsə, elə də tanınırsan. Necə istifadə edirsənsə, okay. Sosial şəbəkələri, nə formada istifadə edirsənsə, o cürdə səni tanıyırlar. Mm-hmm. Bu insanın özündən asıldı. Artıq qıraqdan özünə rəğbət də yığmaq, nifrət də yığmaq, hörmət də yığmaq, sevgi də yığmaq, kin də yığmaq, hər şey sənin necə istifadə eləməyindən asıldı ona. O biri sual bu ilə bağlıdır. Uğurlu bir influencer mənfi şərtlərə necə reaksiya verməlidir sizcə? Ona görə ki, hamı müsbət reaksiya verir, bəli, özünüz bilirsiniz. Bir insanı hər kəs sevə bilməz. Bir insan hər kəs sevə bilməz. Bu normaldır. Mən qabaq qızıqlanırdım. Kimsə mənə artıq əskirə yazanda, təhqir, tənqid yazanda mən onun şəklini götürürdüm. Instagramda, storydə paylaşırdım. Tənqid, təhqir yazırdım ona. Ki, haqlı idim. İndi üstünə vaxt da keçsə, illər öncə eləmişəm bunu. Bir 5 il, 6 il öncə, 4 il öncə özümə haqq qazandırıram. Amma eləmirəm daha. Çünki daha onlar yoxdur. Sağ olsun, hamı hörmətlə yanaşırlar. Amma hörmətlə də yanaşmayı niyə edəmiyorlar? Yəni, mən hamıya ideal ola bilmərəm ki, hamı mən sevə bilməz, yenə deyirəm. Və demək, fikir verməmək lazımdır. Bir insan fikir verməmək lazımdır. Ən gözəl, mən qabaq fikir verdim, artıq fikir vermirəm. Elə bir şey olanda ən gözəl blok elə şəhərə geçsin. Axı, o kimdir ki, mən ona görə əsər keçirdim. Düzdür, təsir eləyir. Amma fikirlək ki, bir ağıl işlət ki, o sənə komment yazan, bilmirsən qadındır, kişidir. Düzdür. Bilmirsən o necə qeydiyyatdan keçir. Bilmirsən ki, azərbaycanlıdır və yaxud da ermənidir. Bilmirsən dünyanın harasında yaşayır. Ekranın o tərəfində oturur. Yəni kimdir o, heç kim bilmir. Kimdir ki, mən ona əsəbləşim. Ən yaxşı kommenti silirsən, blok edirsən, atırsan. Bildim və axırıncı sual. Buyurun. Sizcə həyatda uğurlu olan insan kimdir? Uğurlu olan insan odur ki, birincisi, əziyyət görmüş insanlardır. Hı-hı. Uğurlu olan insanlar çox vaxtı əziyyət görmüş insanlardır. Məsəl üçün, mənim uğurlarım çoxdur. Bu uğurların arxasında, məsəl üçün, əmi, dayı, ata, bibi, xala, heç kim dayanmır. Bu uğurların arxasında özüm dayanıram. Və dünənim də yanır, keçmişim də yanır, anamla mən də yanıram bu uğurun arxasında. Həyatda əziyyət görən insan həmişə... Allah can sağlığı versin hamımıza. Amin inşallah hamımıza. Bu, hər adam bunu eləmir də, bu, hər adamda da olmur orası var ki. Həmişə uğur qazanır. Bir nədənsə nəticə çıxardır. Qaranlıqdan ağ günə çıxır, əziyyətdən günə çıxır və digər nələrdənsə doğru yaxşıya doğru gedir. Əsıl ki, onu itirməm, əziyyəti itirməmək. Yoxsa adamlar var ki, yenidən qayıdır o günlərə. Əziyyəti görür, gəlir, yaxşı gün görür. Yaxşı gündə də özün aparmağı bilmir. İsrafçılıqlar, naşükürlüklər, digər hərəkətlər çox olur deyənə. Rəbbim, adam dəyişir bəlkə. Rəbbim yenidən qaytarır onu geriyə ki, get. Bəli, bəli. Səhv gətirdik səni biz. Bəli. Başa bir imtahanla. Yəni. Bəli. Yəni bu imtahandır. Uğur da imtahandır. İmtahanın düzgün keçməlisən. Hər bir şey həyatda sənin bu başımın içində olan beyindir. Uğur da budur, bədbəxtçilik də budur, xoşbəxtçilik də budur. Hər bir şey bu beyindir. Tam razıyam, elədir. Yəni, beynini düzgün işlətsən, uğurun da olacaq, gələcəyin də olacaq, hər bir şeyin olacaq. Əgər bu beyni düzgün işlətməyib və bugünlərim nəsə bir nəticə qazanmayandan sonra deyəcəksən ki, ay qismətin bu imiş, alın yazısı bu imiş və digər nələrsə bu imiş. Onda Rəbbim nə qarsa, onda bu beyni sənin başına niyə qoyub ki? Yəni, sən büyün üçün hər bir şeyini bu ağlıba borçlusan. Göydə Allah, yerdə buna. Səmimi və maraqlı cavablarınıza görə çox minnətdarım. Bəli. Əgər sizin üçün də maraqlı olubsa, bizim kanalımıza abunə olun və bizi izləməyə davam edin. Görüşərik, sağ olun.